keyfiyyət etalonu sayılan, dəqiq və zamana tabi olmayan İsveç saatları. Kimin arzusu deyil ki? İsveçlərə təhsil almış, saatlara böyük bir marağı olan şəxslə sizi tanış edəcəm, Rövşən Əmikişiyə. Nəyə görə məhz İsveç saatları? İsveçlərdə təməlin zərgərlər qoyulub, sonra da özəl olaraq manufaktur, yəni bütün əl işi ilə saatlar düzəlməyə başlamışdır və ona görə də ilk öncədən saat adı çəkiləndə İsveçə saatı nəzərdə tutulur. Necə parfüm seçirsən, saat da həmin bir aksesuar kimi çox çətindir. İnsanın xarakterinə aid olaraq da saatı seçmək lazımdır. Hal-hazırda bizim butikdə minimum və maksimum qiymət çeşidləri? Minimum qiymət dərəcəsi 350 manatdan başlayır fashion brendlərdən və tam İsveçə brendinə uyğun olaraq məbləğdə qalxır. Bizim butikdə saat alınırsa, həmin saatlara 2 il müddətində beynəlxalq zəmanət verilir. Əgər siz brend bir mal istəyirsinizsə, o zaman bizim butik sizin dəyərli dostunuz olacaq. Zəmanət və təminat bizim dostumuzdan sizə hədiyyə.